Azərbaycanımızın çox böyük tarixi vardır. Bu respublika asan qurulmamışdır. Azərbaycan Respublikasının 3-cü prezidenti Heydər Əliyev olmuşdur. Azərbaycanın bugünkü inkişaf yolunun əsas rolunda ilk növbədə ümummilli lider Heydər Əliyev olduğunu bilirik. Eyni zamanda Heydər Əliyev Respublikamızın keçmiş Sovet İttifaqının tərkibində olduğu zamanda Azərbaycan üçün gördüyü işləri qiymətləndirərkən bu böyük şəxsiyyətin ruhu qarşısında baş əyirik. Gələcəyimizə və təhsilimizə önəm verən liderimiz təhsilə aid müxtəlif kəlamlar söyləmiş, məktəblər tikdirmişdir. Həm də bu kəlamlar içərisində vətənə sevgi, xalqa önəm hiss olunur. Vətənpərvərlik insanın daxilindəki duyğudur. Əgər bunlar yoxdursa, insan mənəviyyatsızdır. Vətənə aid bu kəlamını nümunə kimi göstərə bilərəm. Liderimiz Azərbaycanın milli irsini, mədəniyyətini və incəsənət sahəsinin genişləndirilməsində böyük səy göstərmişdir. Buna misal olaraq muğamımızı, xalçalçılığımızı, ipəkçiliyimizi, əkinçiliyimizi göstərə bilərəm. Azərbaycan xalqı liderimizin vəfatından sonra çox sarsılmışdır. Eyni zamanda hər il ulu öndərimizin məzarı üstünə gedir, gül qoyurlar. Liderimizin davamçısı olan oğlu hal-hazırda ki prezidentimiz, Ali Başkomandanımız olan İlham Əliyev, Heydər Əliyevin böyük siyasətini davam etdirərək onun vəsiyyətini yerinə yetirdi. Azərbaycanın rəşadətli ordusunun şücaəti nəticəsində ölkəmizin ərazi bütövlüyü bərpa edildi. Mənim fikrimcə Azərbaycan xalqı üçün Allah tərəfindən göndərilən ən böyük möcüzə Heydər